Bugün mən sizə popkorn hazırlayacağım. Popkornu hazırlamaq üçün bizə marketlərdə hazır satılır qarğıdalı qurusu lazımdır. Gördüyünüz bu qarğıdalı qurusudur. Və bitki yağı lazımdır. İndi isə keçək onun hazırlanmasına. Bitki yağı əlavə edirik qazana. Gördüyünüz bu qədər yağ bəs edəcək bizə. Və bu qarğıdalı qurusudur. Popkorn bu qədər götürmüşük, yəni bu qədəri bəs edir. Çünki bu partladıqca bunun həcmi artacaq. Tökülüb qazmaq. İndi saparıq qazın üzərinə qoyduq. Qoyduq qazın üzərinə, qapağını da mütləq bağlamalıyıq. Çünki bu partlamağa başlayacaq, bunun qapağını açmaq olmaz. Və gözləyirik bu partlasın. Onu da deyim ki, hazır olduqdan sonra biz buna duzunu əlavə edəcək. İndi hələ duz əlavə etmək olmaz. Birazdan partlamağa başlayacaq. Baxın, indi birazdan başlayacaq partlamağa. Artıq popkornumuz partlamağa başlayır, qarğıdalımız. Hardasa 5-7 dəqiqə hazır olur. Qapağını da açmaq olmaz, çünki gördüyünüz gibi başlayanda beləcə əgər qapağını açsın, şimdi kullanacaq. Bunu qarışdırmaya da ehtiyac yoxdur. Artıq görürük ki, partlamır. Səs kəsildikdən sonra ocağın altını söndürmək lazımdır. Məncə partladı hamısı, çünki artıq səsi də kəsildi. Ocağımızın altını söndürürük. Baxın. Popkornumuz. İndi isə üzərinə duz əlavə edəcək. Duz əlavə edirik. Olmaz. Və qarışdırırıq. Gördüyünüz kimi bu qədər popkorn alındı.